Gəlirə motor, gəlirəm. Onsuz üzdə bu dəfə heç bir zibilim yoxdur. Rahat gedə bilərəm. Ada, yox, in gəl. Buyur, ata. Ada, mən gedirəm, yarım saat yatım. Sən də buralarda ol. Rəsandan duracaq. Xoş istirahətlər, ata. Kamil, salam. Salam, salam. Gedirəm şəhəri biraz gəzməyə. Kim o, deyirsən? Getdi yoppalara. Ala bu maşını burada. Ada, oradan gəlirsən? Düşmüşdün mağazına, gedib gəldin. Ay, Kamil, maşını vurub sana. Nə? Maşın? Uy, nən. Allahım, sən yardım elə. Ada, Kamil! Südəmər gəlir dalımca. Çatıb atama xəbər gəlir dalımca. Əlində lom nətər gəlir dalımca. Çatıb atama xəbər gəlir dalımca. Əlində lom nətər gəlir dalımca.